Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin. Digər mövzularımızla davam edirik. Azərbaycanda koronavirus xəstələrinin karantində qalma müddəti azaldılır. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbib birgə məlumat yayıb. Bildirilir ki, omikron ştamının yayılması ilə bağlı Ümumdünya Səhiyyə Təşkilatı ölkələri mübarizə tədbirlərinə yenidən baxmağa çağırır. Bu baxımdan yeni ştamın spesifik xüsusiyyətləri nəzərə alınaraq test strategiyaları, karantin müddətləri xəstələrin müşahidə və müalicə metodlarında dəyişikliklər olunur. Beynəlxalq təcrübəni və mövcud elmi araşdırmaların nəticələrini nəzərə alaraq PCR test nəticəsi müsbət olan şəxslərin və onların müəyyən olunmuş sıx təmaslarının təcrid, yəni karantin müddəti ölkəmizdə 24 yanvar 2022-ci il tarixdən etibarən 14 gündən 7 günə azaldılır. Omikron mutasiyasının genetik xüsusiyyətlərini nəzərə alaraq vətəndaşlarımızdan səhiyyə qurumlarımız tərəfindən müəyyən olunmuş virusa yoluxma riskini azaldan göstərişlərə əməl etmələri də xahiş olunur. Maska taxmaqdır, əl yumaqdır, antiseptik vasitələrdən istifadə etməkdir, fiziki məsafə saxlamaqdır, insanların sıx toplaşdığı yerdən uzaq olmaq kimi göstərişlərdir. Unutmayaq ki, vaksinasiya virusun istənilən mutasiyası ilə mübarizədə ən effektiv vasitə olaraq qalır. Bu səbəbdən də səhiyyə qurumları vətəndaşlarımızı gücləndirici booster doza ilə vaksin olmağa çağırır. Yeri